Ağsafada qulduruluq etməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Rayon polis şöbəsinə rayon sakini olan qadın tərəfindən evinə naməlum şəxslərin daxil olub onu ölümlə hədələyib, 250 manat pul, bir qızıl üzük və bir qızıl sırğanı ələ keçirdikləri barədə məlumat daxil olub. Əməliyyat-axtarış təd tədbirləri nəticəsində cinayət törətməkdə şübhəli bilinən, əvvəllər məhkum olunan Pərviz Yolçuyev və Ümür Zeynalov saxlanılıb. Pərviz Yolçuyev ətrafında davam etdirilən istintaq əməliyyat tədbirləri nəticə də onun rayonundakı başqa bir sakinə məxsus evdən 39000 manat nağd pul eləcə də Abşeron və Sərixanlı rayonlarındakı mənzillərdən qızıl zinət əşyaları da uğurlaması məlum olub. Faktlarla bağlı araşdırma davam etdirilir.